07 iyun 2019-cu il Kəpəz dağının artıq başındayıq, üstündəyik. Və belə bir mənzərə görürük. İlk dəfədir buradayam. Belə deyim də, özümüz gəldik, çıxdıq. Çox möhtəşəm. Yolu əla başladıq, günəşli, isti hava. Yolun ortasında biraz duman bastı. Ondan sonra isə bu cür gözəl, açıq mənzərə. Heyran edici gözəllik. İndi buradan daha rahat görəcəyik. Və budur. Çox möhtəşəm. İndi bəxtimiz gətirsə, bu hissədə Maral göl, Göy göl var. Onları da görəcəyik birazdan. İndi duman ələk aşağılarda oynayır. Görək bizə nə sürprizlər olacaq. Və bu da Kəpəz xaçasının möhtəşəm qayalığı. İndi birazdan orada çıxarıq. Hazırda GPS 2975 metr göstərir. Biraz da qalxmalı ora qədər. Çünki dağın hündürlüyü xəritələrdə 3066 metr verilir. Hələ ki, buradayıq. Gəzəcəyik, istirahat edəcəyik. Artıq qrup da gəlib çatıb. Yaxınlaşır.